oğlunuz Gennadi Usov'u qətlə yetirə, boğara qətlə yetirərkən o sizə hər hansı bir müqavimət göstərmişdirmi yoxsa yox? Onu üçün krepka spal. Yox, o işlə eləmir çünki o çox bərk yatırdı. Heç nə xəbəri yox idi. Nəyə görə məhz burdan astınız onu? Bu yenilə bit. Açıb qoyursan. Məqsəd nə idi? Ana zavyazvoy şeyu. Aha. İ. Açıb qoyur suvayı. Ha, dəmir hissədən asılıdır. Bağlayıb onun boğazı oradan da asar. Aynen. Şardaşların üzərinə qoydunuz. Da, na это положил, а я подтолкнула, и он скатился. Saşa onu qoydu daşların üstünə, mən onu itələdim, o da yumbalandı ora. 2012-ci il noyabrın 28-də köməksiz vəziyyətdə olan 14 yaşlı Gennadi Usov'u boğaraq qətlə yetirən Bakı şəhər sakinləri Yelena Çağdayeva və Aleksandr Mereşkinin təqsirləndirilməsinə dair cinayət işi kriminalda.